olan Azərbaycan dilində xəbərlər proqramı Muammerin 18.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kürovadır. Şida Katlidə xüsusi əməliyyat oğru dünyası ilə əlaqədə olmaqda günahlandırılan 10 nəfər Qori və Xaşuridə saxlanıldı. Onları öz evlərindəcə həbs etdilər. Xüsusi təyinatlar əməliyyatı eyni vaxtda şəhərin bir neçə məhəlləsində aparıblar. 22 yaşlı kişinin qətlinin səbəbi nə olub? Odlu silahdan açılan atəş nəticəsində xəsarət alan Nikolas Qvaratskhelia xəstəxanada dünyasını dəyişib. Ancaq Paridi küçəsində baş vermiş hücum ilə əlaqədar istintaq artıq başladılıb. Həkimin verdiyi məlumata əsasən ona çoxlu xəsarətlər yetirilibmiş. Pasientin üzərində təxirə salmaz əməliyyatların aparılmasına baxmayaraq onu xilas etmək mümkün olmayıb. Mövcud məlumata görə hücumçu ona tərəf 9 dəfə atəş açıb və hadisə yerindən qaçaraq gizlənib. 22 yaşlı gənc kişi bir sıra mühüm layihələrdə iştirak edib. Yaxınları və dostları onu pozitiv və ziddiyyətsiz insan olaraq xatırlayırlar. Gizli fayllar məsələsi ilə bağlı istintaq davam edir. Media nümayəndələri səhərdən etibarən istintaq orqanına gedirlər. Formulanın jurnalistləri suallara cavab veriblər. Din xadimlərinin şəxsi həyatlarını əks etdirə biləcək materialları kim kimin sifarişi ilə yazıb və yayıb. Bu suallardan başqa istintaq sözü gedən sənədlərin orijinal olub olmadığını da müəyyən etməlidir. Gürcar Zusum Tavariyarxinin Karelidə baş verən hadisənin görüntülərini tam şəkildə göstərməyə çağırır. Mamunqam Dinaracın sözlərinə görə hadisədən sonra kanalın operatoru huşunu itirməyib. Bunu sübut etmək üçün isə o qərargahın yaxınlığında çəkilmiş kadrlar jurnalistlərə göstərib. Dinaracın sözlərinə görə bu çəkilişlərlə Nika Qvaramyanı daha bir yalanın üstünü açıblar. Onun sözlərinə görə insidentdən əvvəl Tavari teleşirkətinin operatoru geri-geri hərəkət edirmiş və heç kimin onunla fiziki təması olmayıb. Koronavirusa 2176 yeni yoluxma halı və vəfat etmiş 43 nəfər. Bu 24 saatin göstəricilərdə yüksək göstərici qorunum saxlanılır. Sağılanların sayı da artıb. Virusu 2838 pasiyent məğlub edib. Son göstəricilərə əsasən tam peyvəndə olanların faiz göstəricisi 22,5%-dir. Bir doza ilə vətəndaşların 32,2%-i peyvəndlənib. İmmunlaşdırma üzrə texniki məsləhətçilər qrupunun rəhbərinin sözlərinə görə, gələn həftədən şura 12 yaşdan 15 yaşa dək risk qrupuna daxil olan uşaqların peyvənd olmasına da rekomendasiya verəcək. İvana Çıxayca həmçinin peyvəndləmə tempinin azaldılmasından danışır və əhalini daha fəal olmağa çağırır. Həkimlər deyirlər ki, vətəndaşların peyvəndlə bağlı daha çox izahata ehtiyaclar var. Əsasən də bölgələrdə. Xorav küçəsində baş vermiş qətl işi Menabdənin epizodunda şahidlər dindiriliblər. 3 şahid dindiriləcək və müdafiə tərəfinin izahatına görə Menabdəyə yönəlik aşkarlayıcı ifadə verməyiblər. Prokurorluğun mövqeyinə əsasən mənzərənin tam bərpası üçün bütün şahidlərin yenidən dindirilməsi vacibdir. Georgi Menabdəni ən son bu məsələ ilə əlaqədar 6 ay bundan əvvəl saxladılar. O, David Saralidzənin qrup şəkinə qətlində itham olunur, lakin günahını boynuna götürmür. MSK-dan bildirilir ki, seçki prosesinin şəffaflığı üçün yaradılmış məsləhət qrupunda 3-cü sektorun iştirakı qeydə alınmır. Bu səbəbdən məsləhət qrupunun bəzi üzvləri artıq qrupdan çıxıblar. Mərkəz Seçki Komissiyasının sözçüsü Natiya İoseliyənin sözlərinə görə, məsləhətçi qrup yeni qanunvericilik əsasına yaradılıb və qeyri-hökumət təşkilatlarının nümayəndələrindən və xalq müdafiəçisinin irəli sürdüyü namizədlərdən formalaşdırılıb. Məqsəd şikayətlərə baxılması prosesi ilə bağlı MSK-ya bəzi tövsiyələr verməkdir. Kürdistan naminə partiyası görüşləri davam etdirir. Görgi Qaxariya Xalçıxədə merliyə və majoritar deputatlığa namizədləri eləcə də proporsional siyahının üzvlərini təqdim edib. Görgi Arveladze partiyadından Samçıq Cavaxetiyada mer postu uğrunda mübarizə aparacaq. Anzor Meliya seçki qabağı görüşlərini davam etdirir. Müxalifət partiyalarından biri səs tərəfindən dəstəklənən Zugdi Demirliyinə namizəd bu dəfə Ruhi kəndinin əhalisi ilə görüşüb. Yerli əhalinin problemlərinə və onların həll yollarına danışıblar. Anzor Meliya Ruhinin majoritarlığa namizədi Merab Cacuanı təqdim edib. Leyla Qutay Sivəc Aldobo Sağribuloğlarının majoritar namizədlərini təqdim edib. Anna Natrişvilinin sözlərinə görə, partiya nümayəndələri yerli sakinlərdir. Onlar şəhər və kəndlərinin ehtiyaclarını yaxşı bilirlər. Mövcud problemlərin necə həll ediləcəyini xüsusilə vurğulayıblar.
Qaxaqalaca seçki proqramı daha bir istiqamətini təqdim edib. Tbilisi mərliyinə namizəd ekoloji siyasətdən danışıb. Meriyanın rekreasiya məkanları yaratmaq üçün işlərini davam etdirəcəyi qeyd olunub. 15 parkda təmir bərpa işləri aparılacaq. Yeni ağac bitkilərə ekiləcək. 200 hektar ərazidə Tbilisi meşəsi salınacaq. Yerli sakinlərin birbaşa iştirakı ilə yaşıllaşdırma tədbirləri həyata keçiriləcək və layihələr munisipalitetin büdcəsinə maliyyələşdiriləcək. Avropa Parlamentinin hesabatı və Gürcüstan konteksti sənəddə Rusiya-Gürcüstan münaqişəsində mühüm yer verilir. Rusiya tərəfindən Gürcüstanın ərazi bütövlüyünün pozulması və 2008-ci ilin avqustun 12-sində əldə olunmuş atəşkəs razılaşmasının yerinə yetirilməsinin Avropada sülhə və təhlükəsizliyə təhlükə yaratdığı yazılıb. Hesabatda həmçinin qeyd olunub ki, Rusiya işğal etdiyi ərazilərdə nəzarəti daha da gücləndirmək üçün qanunsuz pasportlaşdırma siyasətindən Abxaziya və Çıxınvali bölgəsindən istifadə edir. Avropa Parlamenti qeyd edir ki, Brüssel birbaşa olaraq Avropa Birliyi və digər beynəlxalq təşkilatlardan Rusiyanın beynəlxalq öhdəliklərini yerinə yetirməsini və şərq tərəfdaşlığı bölgəsində qanunsuz olaraq işğal edilmiş ərazilərin müvafiq suveren dövlətlərə qaytarılmasını tələb etməlidir. Avropa Birliyinə üzv ölkələrin Gürcüstanda akreditə olunmuş diplomatları Xarici İşlər Naziri ilə görüşüblər. Əsas müzakirə mövzusu assosiativ saziş üzrə öhdəliklər və şərq tərəfdaşlığı çərçivəsində əməkdaşlıq məsələləri olub. Qarşıdakı yerli seçkilərdən də danışılıb. David Salkalyan Avropa Parlamentinin seçkiyə müşahidə missiyası göndərmə qərarını müsbət qiymətləndirib. Daxili İşlər Naziri də Avropa İttifaqı səfirləri ilə görüşüb. Oktyabrın 2-sinə keçiriləcək yerli seçkilər müzakirə olunub. Prosesin təhlükəsiz və azad bir mühitdə aparılıb. Masın vacibliyi ilə danışılıb. Bu sezon 18.00-3 çatdıracağım son xəbəridir. Sizinlə 20.00-2 sağolaşıram. Sağ olun, salamat qalın.